Sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikası ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə, dövlət əmlakına, o cümlədən infrastruktur obyektlərinə, habelə sahibkarlıq fəaliyyəti subyektlərinə dəymiş ziyanın aradan qaldırılması ilə bağlı işlərin icrasının yeni mərhələsinə başlanılıb. 17-si oktyabrda raket düşüb, öyümüzə çoxlu ziyan dəyib, prezident köməkliyinlə öz otaqlarımızı düzəltdik. Ona çox minnətdarıq. Sağ olsun prezidentimiz. Raket nəticəsində mənzillərimizə çoxlu ziyan dəymişdir. Bunun nəticəsində prezidentimiz sağ olsun bizə köməkliyə etdi. Muxtar Hacıyev 2015-də oktyabrın 17-si atılan raketlərdə aynalarımız, qapılarımız zərər görmüşdü. Bu baxımdan yəni dəhşətli bir hadisə idi. Möhtərəm prezidentimiz İlham Əliyevə çox təşəkkürümü bildirirəm ki, bizə yəni maddi cəhətdən çox dəstək oldu. Həqiqətən çox təşəkkürümü bildirirəm. Gəncə şəhərinə mənfur ermənilərin atdığı raket nəticəsində mənim yaşadığım binada xeyli zərər çəkmişdir. Hal-hazırda mən bu yaşadığım otaqlarda çox ziyanlıq görmüşdür. Ona görə də hər şey yerində cəhəll eləmişdilər və qeydiyyata almışdılar. Və bugün mən möhtərəm prezidentin özünün xüsus təşəbbüsü ilə yaradılmış yardımdan bugün mən bəhrələndim. Ona görə mənim ailəm, şəxsən özüm bu yardıma görə prezidentimizə, onun xanımı, Mervan xanıma öz təşəkkürümü bildirirəm. Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikası ərazisinə təcavüzü nəticəsində ziyan dəymiş vətəndaşlara ilkin maddi yardım verilməsi Prezidentin 14 dekabr 2020-ci il tarixli sərəncamına əsasən aparılır.